Salam Könül, sabahınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbər mərkəzindən sizi salamlayırıq. Günün mənzərəsini qısaca diqqətinizə təqdim etmək istəyirəm. İkinci Qarabağ müharibəsində Ermənistan Silahlı Qüvvələrinin Bərdəyə raket hücumundan bugün 2 il ötür. Əlbəttə bu hadisə diqqətimizdədir. Hadisə şahidlərindən müsahibələrimiz var. Növbəti xəbər buraxılışlarında hadisə ilə bağlı daha yeni bir reportaj təqdim edəcəyik. Şəhidlərimizi unutmuruq, unutdurmuruq. Onların anım günlərində, doğum günlərində mütəmadi sujetlər hazırlayırıq. Bu silsilədən daha bir sujeti növbəti xəbər buraxılışlarında tamaşaçıların diqqətinə təqdim etməyə çalışacağıq. Bugün həmçinin bir sıra tədbirlərin keçirilməsi də nəzərdə tutulur. Təhsil fondunun tədbirinin keçirilməsi planlaşdırılır. Bu sektorda hansı yeniliklər olacaq? Reportajımız əlbəttə ki var olacaq və reportajdan tamaşaçılarımız məlumat əldə edə biləcəklər. Eyni zamanda hidrometeorologiya sahəsində xidmətlərin gücləndirilməsi ilə bağlı tədbirin keçirilməsi planlaşdırılır. Bu sahədə hansı yeniliklərin tətbiqi nəzərdə tutulur? Bunu da reportajdan biləcək tamaşaçılarımız. Həmçinin mədəni irsin qorunması ilə bağlı materialımız olacaq. Bilirsiniz ki, 2-ci Qarabağ ümumilikdə işğal dövründə Ermənistan Silahlı Qüvvələri Azərbaycanın ərazilərində mədəni dağıntılar həyata keçiriblər. Bununla bağlı biz mütəmadi reportajlar təqdim edirik və bu məsələ yenidən gündəmimizdədir. Yenidən bununla bağlı araşdırmamız var və sujetimizi təqdim edəcəyik. Dünya gündəminə gəldikdə isə sizin də biraz öncə təqdim etdiyiniz kimi İranda etiraz dalğaları səngimək bilmir və növbəti xəbər buraxılışlarında bu sahədə hansı daha yeni hadisələrin baş verməsi ilə bağlı reportajlarımız olacaq, xəbərlərimiz olacaq. Hazırda Newsroom-da gərgin iş gedir, əməkdaşlarımız xəbər axtarışındadırlar. Növbəti xəbər buraxılışlarında yenilənən xəbərləri diqqətinizə təqdim etməyə çalışacağıq Könül. Belə çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun sözü yenidən sizə ötürürəm.